bir neçə gün bundan öncə Vəkillər Kollegiyasının sədri Anar Bağırovun öz başınalığı barədə onun vətəndaşları aldadan vəkilləri barədə Zaur Miftəliyev və Janna Bağırova barədə video çıxışında sizləri xəbərdar etmişdim. Sonra mən Anar Bağırovun dediyi vaxtda o məni çağırtdırdı. Mənim keçən dəfəki video çıxışımdan sonra Vəkillər Kollegiyasına getdim. Orada mənə xəbər göndərdi ki, bəs xanım gəlsin, vəkillərdən pul almışam, gəlsin ona dəyən maddi ziyanı götürsün. Mən Vəkillər Kollegiyasına gedəndə Anar Bağırov sən demə məni aldadırmış. O polis çağırdı vətəndaşın üstünə və belə çıxır ki, Anar Bağırov Vəkillər Kollegiyasının sədri yox, reketdir. Bu quruma Vəkillər Kollegiyasına Vəkillər Kollegiyası yox, Dəllallar Kollegiyası demək olar. Çünki bu qurumun, bu inzibati binanın başında əyləşən bir adam Anar Bağırov artıq orada sədirlik yox, dəllallıq eləyir, reket deyilir, vətəndaşları incidir, vətəndaşları süründürür, vətəndaşları aldadan vəkillərə havadarlıq eləyir, onların tərəfində durur, vətəndaşları aylardan, illərdən süründürür. Sonra, bundan sonra mən yenə əvvəlki şikayətimə qayıdıram. Nəsim Polis İdarəsində olan müstəntiqlərin rəisi Ağayev Vüqar və hal-hazırda mənim işimə baxan Pərviz Əsədzadədən demək istəyirəm sizə. Bu hər iki müstəntiqlərin rəisi Vüqar Ağayev və müstəntiq Pərviz Əsədov yenə də mənim işimə dırnaq arası baxır, yalan danışır, aylardan, günlərdən süründürür, işə ədalətli baxmır, hər dəfə zəng eləyəndə bir bəhanə tapır, bir bəhanə söyləyir. Belə çıxır ki, əvvəlki müstəntiqlər kimi Elçin Mehdiyev və Bəylər Əsədzadə kimi bu dəfəki müstəntiq də Pərviz Əsədzadədə müstəntiqlərin rəisi Vüqar Ağayevin çaldığı halı ilə oynayır. O nə göstəriş verirsə, müstəntiq də onun dediklərini icra edir. Bunlar nə baş prokuror bunun göstərişini nəzərə alır, nə Bakı şəhər prokuroru İlqar Abbasovun göstərişlərini nəzərə alır. Bunlar öz başınalıq edirlər. Dövlətin inzibati binasında özləri keyfləri necə istəyir, dədələrinin xarabası kimi o cürdə vətəndaşla davranırlar. Vətəndaşın taliyinə oynayırlar, vətəndaşların ailələrini məhv edirlər, vətəndaşları illərdən süründürürlər, aldadırlar, qeyri-qanuni, ədalətsiz qərarlar verirlər. Sonra mən bir daha müraciət edirəm ölkə başçımıza və bütün aidiyyatı qurumlara. Mən bilmirəm, bu Anar Bağırova bir rəhbərlik edən və yaxud da onun çəkinəcəyi bir insan və yaxud da bir qurum varmı? Yoxsa bu Anar Bağırov elə öz başınalığı eləyib, elə belə reketdə eləyəcək, vətəndaşları süründürəcək, aldadacaq, çağıracaq Vəkillər Kollegiyasına, orada da dəyən maddi zərəri gəl ödəyirəm deyir, sonra gedirsən ödəniş əvəzinə reket deyilir, polis çağırır vətəndaşın üstünə, vətəndaşa hədə qorxu gəlir, sonra qeyri-qanuni hərəkətlər edir. Və mən bir daha müraciət edirəm aidiyyatı qurumlara, baş prokurorluğa, sonra İlham Əliyevə, Mehriban xanıma ki, bu Anar Bağırovun elədiyi özbaşınalıqlara və onun havadarlıq elədiyi Vəkillər Kollegiyasının üzvü olan Zaur Miftəliyevin və Janna Bağırovanın qeyri-qanuni hərəkətlərinə son qoyulsun və vətəndaşları bu qədər aldatmaq, ondan sonra qarşı tərəfə satılmaqdan vətəndaşları bu qədər süründürmək olmaz.
olmaz. Bu özbaşınalığa, axır ki, bu Anar Bağırovun özbaşınalığına, sonra bu vəkillər kollegiyasının üzvü, bu adını çəkdiyim iki vəkilin özbaşınalığına son qoyan bir insan olacaq, bir rəhbər və yaxud da aidiyyatı qurum olacaq ya yox?